Hər vaxtınız xeyir. Vaşinqtonda Amerikanın səsinin televiziya studiyasında mən Bəxtiyar Zamanovam. Bugün dünyaya baxışda izləyəcəksiniz. Tornado Amerikanın orta qərbini viran qoyub. Boeing 737 qəzasının səbəbləri araşdırılır. Maven kosmik aparatı Mars'a göndərilir. Güclü tornado və qasırğa dalğası bazar günü Amerikanın orta qərbini viran qoyub. Ölüm hallarının hər biri qasırğadan ən çox zərər çəkmiş Illinois ştatında olub. Ölüm hallarından biri kiçik Vaşinqton şəhərində baş verib. Burada bütün bir məhəllə sürətlə keçən tornado nəticəsində dağılıb. Illinois ştatının Milli Qvardiyası axtarış və bərpa səylərinə kömək etmək üçün 10 nəfərdən ibarət qrupu regiona göndərib. New Minden kəndində hadisə zamanı ölənlər arasında evləri tornado nəticəsində viran qalmış yaşlı bacı və qardaş da olub. Sürətlə keçən tornado Chicago şəhərində iki havalimanında yüzlərlə uçuşun təxirə salınmasına səbəb olub. Tornado Milli Futbol Ligasında futbol oyununu da 2 saat təxirə salıb. Qasırğa qonşu Wisconsin, Michigan, Indiana, Kentucky və Ohio ştatlarına da keçərək 10 minlərlə evi işıqsız qoyub. ABŞ-ın Nəqliyyat Təhlükəsizliyi üzrə Milli Şurası Boeing 737 qəzasının səbəblərinin araşdırılması üçün Rusiyaya yardım göstərəcəyini deyib. Boeing korporasiyasının rəsmi saytında da faciənin araşdırılmasında şirkətin iştirak edəcəyi deyilir. Moskva Kazan sərnişin təyyarəsi qəzaya noyabrın 17-sində uğrayıb. Nəticədə təyyarədə olan 50 nəfər həlak olub. Rusiyanın Fövqəladə Hallar Nazirliyinin bildirdiyinə görə onların 44-ü sərnişin, 6-sı ekipaj üzvü olub. Tatarstan Hava Yolları şirkətinə məxsus təyyarədə Tatarstan prezidentinin oğlu İpək Minixanov və Federal Təhlükəsizlik Xidmətinin Tatarstan şöbəsinin müdürü Aleksandr Antonov da olub. Bugün Tatarstan Respublikasında matəm elan edilib. Cənab Oland İsraili işğal etdiyi ərazilərdə yaşayış məntəqələrinin inşasının dayandırılmasına çağırıb. Cənab Oland inşaatın fələstinlilərlə müzakirələri çətinləşdirdiyini bildirib. Ramallahda Fələstin prezidenti Mahmud Abbasla birgə mətbuat konfransında Oland deyib ki, bu həm də iki dövlət ideyasına mane olur. Fransa prezidenti İrana qarşı sanksiyalar və təzyiqlərin o ölkənin nüvə proqramını dayandırdığından əmin olmayınca qüvvədə qalacağını deyib. François Hollande'ın bu vədi dünən onun İsrailə səfəri zamanı səslənib. 3 günlük səfərinə İsraildən başlayan Fransa lideri bildirib ki, Paris nüvə yarışını qəbul etməyəcək. İvrit dilində danışan Hollande, mən həmişə İsrailin dostu olacağam deyib. İsrail, Fransa və digər dünya ölkələrindən İrana qarşı sanksiyaların yüngülləşdirilməməsini istəyir. İsrail lideri mövcudluğunun əleyhinə olan İranın nüvə silahına malik olmasını böyük təhlükə hesab edir. Rusiya prezidenti İranın nüvə proqramı məsələsinin həllinin mümkün olduğunu deyib. Kremlin bildirdiyinə görə cənab Putin bunu İran prezidenti Həsən Ruhani ilə telefon söhbəti zamanı deyib. Cənab Ruhani müzakirələrlə bağlı səylərinə görə Rusiyaya minnətdarlığını bildirib. Rusiya İranın nüvə proqramı ilə bağlı çərşənbə günü Cenevrədə keçiriləcək müzakirələrdə iştirak edən 6 dövlətdən biridir. Rusiya dəfələrlə İranın nüvə proqramının dinc mahiyyət daşıdığını deyib. ABŞ-ın Fəza və Aeronavtika Agentliyi NASA Marsa yeni missiya yollayıb. Marsa göndərilən Maven kosmik cihazı qırmızı planetin səthini araşdıracaq. Marsa göndərilən Maven kosmik cihazı qırmızı planetin səthini araşdıracaq. Sinoptiklər kosmik cihazın Florida ştatının Cape Canaveral fəza mərkəzindən kosmosa göndərilməsi üçün hava şəraitinin münasib olduğunu demişdi. Alimlər ümid edir ki, Maven kosmik cihazı qırmızı planetin səthində suyun yoxa çıxması və atmosfer təbəqəsinin nazilməsinin səbəblərinin araşdırılmasına yardım edə biləcək. Marsda iqlimin milyard illər içərisində dramatik şəkildə dəyişməsinin səbəbləri daha əvvəl araşdırılmayıb. Maven kosmik cihazının Marsa 2014-cü ilin sentyabr ayının 22-sində çatacağı gözlənilir.
Bundan sonra 2,5 metre ölçüdə kosmik cihaz günəş enerjisi ilə işləyən qanadlarını genişləndirərək məlumat toplamağa başlayacaq. Günümün xəbərləri və reportajlarını habelə bloqlarımızı Amerikanın səsinin web səhifəsində izləyə bilərsiniz. Ünvanımız www.amerikanansesi.org'dur. Washington'dan Amerikanın səsinin televiziya studiyasından mən Bəxtiyar Zamanov sizinlə xudahafizləşirəm. Salamat qalın.